Zərdüş müəllim, dekabrın 15-də Milli Məclisdə deputatlar 2 saat 58 dəqiqəyə 29 qanun layihəsi qəbul ediblər. Müzakirə səbəb olan əsas dəyişikliklərdən biri seçki məcəlləsinin 104-cü maddəsinin 7-ci bəndin ləğv olunması ilə bağlıdır. Yəni, seçkilərin yoxlanılması ləğv olunur. Eləcə seçki məcəlləsində deputatların etik davranış qaydalarının pozulğan görə cəzalandırılmasını nəzərdə tutan dəyişiklik qəbul olunubdur. Bu dəyişikliklər üçün hansısa əsas və ya tələb varmı? Əvvəla, belə bir qısa vaxtda qədər bu sayda qanunun və ya qanunun dəyişikliyinin qəbul edilməsi bir şey göstərə bilər. Ya bizim deputatlar hamısı supermendilər, hamısı fövqəladə zəkaya qabiliyyət sahibidirlər və ya onlar hüquqsuz məxluqatda onlara yuxarıdan əmə verilmiş ki, bu dəyişiklikləri və qanun varlığını təsdiqləsin, onlar da müthiş şəkildə bunları icra edirlər. Qaldı seçkilərə qanun haqqında qanunun hansı maddəsini dəyişdirməsi, bunun heç bir əhəmiyyəti yoxdur. Eyni əsasən bizim parlament məsələn qanun qəbul edə bilərdi ki, Marsda kanallar çəkilsin. Marsda kanalların çəkilməsi ilə Azərbaycanın siyasi həyatının heç bir əlaqəsi yoxdur. Eyni də seçki prosesi adlanan bir şey ilə Azərbaycan xalqının həyatı heç bir bağlı deyil. Bunlar bir-birinə əlaqəsi toxunmayan paralel xəttdən inkişaf edir. Paralel xəttdən inkişaf edir Azərbaycanda seçki adlanan proses. Paralel xəttdən də seçkiyə heç bir aidir, onların xalqın həyatı davam edir və s. Və daha bir məsələ, demək ki, deputatların etik qaydalara riayət etməsi. Deputatlar hüquqsuz məxluqatdır. Mən sizə inandırım ki, Azərbaycan rəhbərləri, Azərbaycan adi vətəndaşları, onların azadlıq həddi deputatların azadlıq həddindən daha yüksəkdir. Deputatlar tamamilə hüquqla salınmış, əsarətdə yaşayan, hüquqsuz məxluqatdır. O aldıqları maaş, qeyd ki, cəmiyyətdəki mövqe onların azadlığının bədəlidir. Mən onlara çox acıyıram və düşünürəm ki, bəli, onların hər hansı bir qanun qəbul etməsi və ya nəyisə dəyişməsi həyatımızda heç şey dəyişmir. Bizi idarə edən dəstənin əlinə göyək ki, hüquqi, əməllərinə göyək ki, hüquqi doğqiyindir. Və nəhayət, ordunun daxili məsələlərdə istifadəsi bu onsuz da həyata keçirdi. Onsuz da həyata keçirdi. Yəni buna bu qeyri-qanun əmələ qanun doğqiyindirirlər. Əslində, hamı bəllidir ki, Azərbaycanın güc strukturları xalqa xidmət etmir. Hakim ümrəyə, hakim ailəyə xidmət edir. Onlara təhlükəsini təmin edir. Bunun nə Qarabağa daxili var, nə bizim təhlükəsini daxili var. Bunu izah etməyə əsas da yoxdur. Ehtiyac da yoxdur. Qarabağ işğal altındadır. Azərbaycan Respublikası 25 ildən artıq ki, müstəqildir. Nə isə elə bilib, yox. Ordu bu məsələni həll etməkdə acizdir. Və ya Azərbaycanın şimaldan, cənubdan fərqləyəki nəzəri cəhdində təhlükələr var. Rusiya və İran. Azərbaycan ordusu, nə İran ordusu, nə Rusiya ordusuna qarşı heç bir gün davam gətirə bilməz, duruş gətirə bilməz. Odur ki, bu hamısı bir pul xərcləmək kimi vasitədir və həm də ki, hakim cümlənin hakim ailənin təhlükəsini qoruyan bir şeydir, qorundur və s. Konveyer kimi Azərbaycan gənclər oradan keçir, ücrədən pul ayrılır, silah alınır, nəsə öyrənirlər, nəsə öyrənmirlər və bu adlanır müstəqil dövlətin atributu. Amma əslində, qarşıda nəzə olmuş məsələləri bu həyata keçirməyə qadir deyil. Nə təcavüzkarı rədd etməyə, qaytarmağa, ərazimizi təmin etməyə qadir deyil. Dedi ki, ehtimal edən düşmənlərin ordusu ilə müqayisə edilir, nəyisə bir əhəmiyyətli bir şeydir. Zərdüş müəllim, dünya təcrübəsində silahlı qüvvələrin terrorizmlə, cinayətkarlıqla mübarizədə vuruşması təcrübəsi var mı? Əgər cinayətkarlıq xalqın, dövlətin mövcudluğuna təhlükə törədirsə, bəli, müəyyən müstəsna hallarda qanunla da olmasa, amma ordunu cəlb edə bilərlər bu məsələ. Azərbaycan dövlətinin mövcudluğuna əsas təhlükə Azərbaycan hakim cümləsidir. Onların hədsiz rüşvətxorluğu, səviyyəsizliyi və
bacarıqsızdır. Onlar da Azərbaycan xalqının və dövlətin mövcudluğuna əsas təhlükə. Buna isə qarşı ordu güçsüzdür. Ordu nə ağlandıra bilər, nə dürüstət xoğun qarşılan bilər. Çox sağ olun, sağ olun, minnətdarıq, təşəkkür.